Salam, Marneuli Radyosu'nun canlı efirinde 96.9 FM dalgasında İcmal Analitik İnformasiya Programı'nı dinləyir. Elə radyonun rəsmi Facebook səhifəsi vasitəsilə eyni adlı programı izləyirsiniz. Efiri sizə jurnalist Aydan Yusif təqdim edir. Artıq bir neçə gündür ki, Gürcüstan parlamentində deputatlar xalq müdafiəçisi posturuna namizədləri dinləyir, onların insan hakları ile bağlı, temel insan hakları ile bağlı meselelere, münasibetlerine kulak asırlar, öğrenmeye çalışırlar. Bugünkü icmalı mövzusu da məhz bu namizədlərin insan hakları ile bağlı, xüsusilə də milli, etnik ve deməli, cinsi, milli, etnik, dini ve cinsi azlıqların Gürcüstanda hüquqlarının mövcud vəziyyəti ilə bağlı münasibətləri çox maraqlı oldu. Bu istiqamətdə onlara suallar ünvanlayan parlamentin üzvü Taryel Nakaidze bizim efirimizin qonağı olacaq. Eyni zamanda bu münasibətlərdə yenə də problemlərin olduğunu vurğulayan təşkilatlardan biri olan Salam platformasının həm təsisçisi, eyni zamanda Sosial Ədalət Mərkəzinin tədqiqatçısı Kamran Məmmədli də müzakirəmizdə iştirak edəcək və həmin namizədlərdən birinin isə xüsusilə də femisidlə bağlı, yəni qadın qətillərinlə bağlı münasibətinə deməli, mülki, fəal və feminist, aktivist Tozu Gülməmmədli ilə müzakirə edəcəyik. Qeyd edim ki, namizədlərin dinlənməsi davam edir. Öncə istərdim başlayaq bu xalq müdafiəçisi postunun önəmindən. Bu post niyə önəmlidir və o posta gələcək adamın bu cür insan haqları mövzusunda münasibəti niyə önəmlidir? Bu haqda istərdim öncə Kamrana söz verim, daha sonra elə salamın münasibətinlə davam edəcəyik məsələlərə. Kamran, xoş gördük. Hı. Hoş gördük. Teşekkür ederim ekrana koşulduğun için. Bəli. Xalq müdafiəçisi postunun önəmindən istərdim sən danışasan və müvafiq posta namizədliyini irəli sürmüş şəxslərin insan haqlarıyla bağlı müəyyən belə deyək də, yanaşmaları artıq günlərdir ki müzakirə olunur və Salam platforması da həmin münasibətlərə belə deyək bir növ münasibətlərlə bağlı bəyanat verən təşkilatlardan biri oldu. Öncə postun önəmindən və daha sonra o bəyanatlardakı problemlərdən istəyirəm danışaq. Bəli, xalq müdafiəçisi, ombudsman ofisi Gürcüstan üçün çox önəmli bir ofisdir. Konstitusional institut da hansı ki, heç bir dövlət qurumuna bağlı deyil. Azad konstitusional bir institutdur. Hansın ki, ən əsas məqsədi və missiyası odur ki, Gürcüstanda insan haqlarının pozulmağını araşdıra, pozulmaq keyslərini, belə deyək, gün üzərinə çıxarda və dövlətin cavabdehliyini, dövlətin etdiyi səhvləri dövlət institutları qarşısında, məhkəmədə və eyni zamanda beynəlxalq səviyyədə qoruya. Bu institutun ən önəmli resurslarından biri illik reportlarıdır, illik yazdığı dəyərləndirmədir ki, Gürcüstanda nə kimi reallıqlar var insan haqlarının qorunması tərəfində. Ən önəmli rolu insan haqlarını müdafiə eləmək prosesində xalq ombudsman ofisinin odur ki, fərqli-fərqli Gürcüstan konstitusiyasına əsasən, fərqli-fərqli qanunlara əsasən xalq müdafiəçisinə, məsələ, diskriminasiya üçün müraciət edə bilərsən. Bunun təcrübəsi də var. Məsələ, iş yerində ola bilərsin ki, dövlət qurumudur. Sizin spikerlərinizdən biri, Tozu Gülməmmədli, bu yaxınlarda özəl şirkətdə diskriminasiya mövzusundan ilgili müraciət etmişdi. Yəni, çox önəmli bir, çox vacib bir institutdur. O cümlədən də sadəcə və sadəcə normal, adi vətəndaş üçün deyil də, azlıqların nümayəndəsi olan etnik, dini və başqa kimliklərə aid azlıqların nümayəndəsi olan Gürcüstan vətəndaşları üçün çox önəmli bir resursdur ki,
biz öz haklarımızı koruyabilək. Son periyotda, son zamanlarda demək olar ki, bu institut məhkəmə olsun, məhkəmə dostunun belə deyək, pozisiyası, amikusun pozisiyasından yoxsa başqa-başqa prosesləri araşdırmaq olsun, çox önəmli rol oynayır etnik və dini azlıqların haqlarını, hüquqlarını qorumaq prosesində və mən düşünürəm ki, Gürcüstanda yeganə institutlardan biridir, harda ki, düşünce tərzi sadece ve sadece insan haklarının korunmak prinsipinden çıkıyor. İnstitut olarak korunmak prinsipinden çıkıyor. Neyin ki təhlükəsizlik perspektifi. Çünkü biz bilirik ki, baxmayaraq ki, fərqli-fərqli agentliklər, məsələ dini qurumlara aid agentlik, fərqli-fərqli nazirlik, məsələ Mülki Bərabərlik Nazirliyi çox zaman hansısa mövzuda diskriminasiyaya, sistemik diskriminasiyaya, insanların haqlarının pozulmağına gösteriş verende diyende ki bu nazirlik bu agentlik bize kömeylemelidir vatandaş kömeylemelidir ki bu diskriminasiyayı aradan kaldırak çoğu zaman tehlikesizlik perspektifinden nanşeller ama halk müdafiyeçisi ofisi ombudsman ofisi yegane institutu harda ki son illerde demek olar ki çok büyük inkişaf oldu ve her zaman azlıkların insanlar hakları pozulmuş insanların yanında durmak için mübariz edirlər. Onun için ben düşünüyorum Və çok indi bu önemli cür bir önemli bir institut. institutun rəhbəri postuna artıq namizədlərin dinlənməsi gedir. Hansı belə deyək xoşa gəlməz bəyanatları eşitdik, zəhmət olmasa bura keçərdik. Demək olar ki 19 nəfər var kim ki kandidatda ofisial şəkildə və 19 nəfərdən biri seçilməlidir. Gürcüstan qanunvericiliyinə görə əgər parlamentlərin yetərli sayı səs versə bu kandidata. Burada oldu bir neçə kandidat hansı ki cidden dini azlıqlar, əsas da dini azlıqlara qarşı çox diskriminativ düşüncələr, fikirlər verdi. Başdan niyə institutun bu institut, konstitusional institutun önəmində danışanda niyə təhlükəsizlik perspektivinə vurguladım və dedim ki, illərdir bu institut təhlükəsizlikdən qıraq, sadəcə haqq-hüquq perspektivindən baxır. Biz gördük, məsələ, xanım Tinatin Erkuaniya, hansı ki doğrudan akademik bilgisindən belki de çok kandidattan yüksek seviyededir ama sizin benden sonra çıkış edileceği Tariyel Nakayce parlament üzv Tariyel Bey'in sualında yani çok açık şekilde dini azlıkların haklarını tehlikesizliğe bağladı. Hansı ki məncə yani halk müdafiyeçisi institutunun prinsiplerine zitti. Eyni zamanda konkret mövzuları dini azlıkların yaşadığı bölgelere bağladı. Ve ben düşünüyorum ki bu stereotipik düşünce hansı ki bu insanda var konkret bu şəxsdə Erkonya'da onu bu institutun rəhbəri olmaq belə deyək biliyor ola bilə ola ama pozisiyasına qoymur. Düşünürəm ki bu insan eğer halk müdafiəçisi olsa çox büyük geri addım atmış olacaq Gürcüstan dövlətə o cümlədən də azlıqların qorunması məsələsi Gürcistan'da yaşayan etnik ve dini ve başka azlıkların hakları korunmak meselesinde. Ve yine aynı zamanda Tariyel Bey doğrudan da çok aktifiydi parlamentte. Aynı zamanda yine Tariyel Bey'in sualının dünenlere bir kandidat Maka Hanım bir pozisyon bildirdi ki dini azlıkların hakkıyla ilgili ki onlar mescit ya da dini bina belə deyək də, dini bina İbadetgah. tikinti, ibadetgah yani sadece Müslümanlar değil de Katolik Hristiyanların da hakları pozulur, Ermeni Hristiyanların da hakları pozulur, ibadetgah tikintisi mevzusunda ve orada Mak Hanım böyle bir pozisyon bildirdi ki yani siz harada istiyorsunuz orada dua edin, ben prioriteti ve privilegiyaya Ortodoks kilisesine, Gürcistan'ın Ortodoks kilisesine vermeye tercih ederdim. Benim için önemli Düşünüyorum ki Hristiyanlıktır. Siz harada istiyorsunuz orada. Orada ibadet edin. Düşünüyorum ki Gürcistan'da hal-hazırda olan en esas da dini azlıkların haklarının korunması mevzusunda olan reallığa bakan da belesi kandidatlar
ombudsman ofisinə layiq deyillər və təbii ki, bu 19 nəfərin içindən ola bilər çox insan akademik bilgiyə görə layiq deyil, amma sadəcə akademik bilgiyə ya da bilikliyinə görə ölçməməliyik və mövzuya sensitivliyi, mövzuya qarşı həssasiyyəti də çox önəmli prinsipdir bu ofis üçün. Qarşıda indi səs vermə olacaq Kamran. Sən necə düşünürsən? Yəni, məsələn, bu o cür düşüncə tərzi və yanaşmaya sahib insanların bu cür önəmli bir posta yiyələnməz şansı nə dərəcədə mümkündür? Yəni? Təbii ki, biz fərqli-fərqli təşkilatlar kim ki, etnik və dini azlıqların və başqa azlıqların haqları, hüquqları üçün çalışırıq, müraciət, bəyanət verdik. Salam platforması, Solidarlik Mərkəzi, Solidarobis temi hamısı yadımda deyil, onun için de özür istedim. Mən sadalaya bilərəm, deməli, Solidarlıq platforması, salam platforması, Solidarlıq icması, deməli, mülki iştirak və aktivizm mərkəzi, Solidarlıq muzeyi, Yormuğanlı icma mərkəzi və gənclər demokratik dəyişikliklər üçün. Bəli. Bunlar deməli həmin bəyanata Və eyni zamanda biz maillə də, məktubla, ofisial məktubla hər bir parlament üzvünə müraciət etdik ki, ən əsas da bu iki kandidatla ilgili, Erkoniya xanımla, Maya xanımla ilgili ki, bu iki kandidat etnik və dini azlıqların haqlarını qorumaq üçün işləyən, çalışan insanların belə deyək, seçilmiş kandidatı deyil. Mən düşünürəm ki, yenə təkrar eləmək istəyirəm, geri addım atmaq olar. Gürcüstanda insan hüquqlarını qorumaq prosesində beləsi düşünür, düşüncədə olan insanları bu vəzifəyə təyin eləmək və mən ümid edirəm ki, Gürcüstan heç bir parlament üzvü kim ki azlıqların haqlarını qorumaq istəyir və azlıqların haqlarının üçün mübarizə edir, ən azından Gürcüstan vətəndaşlarının haqlarının qorunmağını istəyir və mən inanıram ki, 150 parlament üzvündə 150-si də belə düşünər. Ən azından onlar bu xalqın nümayəndələridir Gürcüstan parlamentində. Mən inanıram ki, bu kandidatlara səs verməyəcəklər. Təbii ki, fərqli başqa kandidatlar da var. Təbii ki, onu da bilirik ki, hal-hazırda Gürcü arzusunun, Gürcüstan hakimiyyətinin öz seçilmiş kandidatları var. Pozisiyaları var daha doğrusu kandidatlara qarşı. Onların arasında Erkoniya idi. Onun üçün də bu, belə deyək, Erkoniya məsələsindən ilgili açıq şəkildə bəyanət də verdik. Amma ümid varıq ki, çünki Avropa Birliyi inteqrasiya prosesində Avropa Birliyinin ən önəmli 12 punktluq rekomendasiyalarında ən önəmli prinsiplərindən biri odur ki, cəmiyyətin qəbul etdiyi sadəcə Gürcü arzusunun deyil də bütün cəmiyyətin, bütün aktorların qəbul etdiyi şəxs olmalıdır, yeni xalq müdafiəçisi. Onun üçün də mən inanıyorum ki, beləsi düşüncədə olan insanları Gürcüstan parlamenti seçməyəcək. Kamran, yekun sualımı vermək istəyirəm sənə. Bu müzakirələrdə, bu dinləmələrdə, deməli, Kömokartildən olan deputatların iştirak etməmələri səncə nə ifadə edir? Çünki biz bu postun önəmindən danışdıq və nə yaxşı ki, orada Tariyel müəllim var idi və bu cür sualları ünvanladı və biz bilmiş olduq ki, bu insanlar bu məsələlər haqqında hansı düşüncəyə sahibdirlər, deyilmi? Digər, yəni, bizim maraqlarımızı qorumalı olan digər şəxslərin, digər parlament üzvlərinin bu istiqamətdəki passivliyi haqqında sən nə deyə bilərsən? Yəni, mən siyasi partiya perspektivindən dəyərləndirməsəm, bir vətəndaş kimi ya da araşdırmacı, tədqiqatçı kimi ya da community organizing mövzusunda işləyən bir insan kimi dəyərləndirsəm, məncə çox böyük səhvdir o insanlar kimlər ki, belə deyək, cəmiyyətin və bu iki partiyaya da aiddir, Gürcü arzusuna da, opozisiyadan olan partiyaya da, nasional umudurova da, Azərbaycan Milli Hərəkət Partiyasının nümayəndəsi, yəni heç biri oradan bu sualları verməmək və biz demək olar ki, doğrudan da tarixi çox önəmli mövzuları, önəmli məsələləri
göz önüne çıkarttı. Çünkü Erkonya dediğim kimi prioritet bir kandidatıydı, seçilmiş bir kandidatıydı. Çok yakındı Gürcü Arzusu'ndan, Gürcü Arzusu'nun liderlerine ve o suallar soruşulmasaydı belki de artık böyle diye kabakta giden kandidatlardan biri Erkonya oluydu. Teessüfler olsun ki bizim parlamento üzvleri hansıları ki insan haklarını korumağı mövzusunda yani biraz pasifdiler. Ben düşünüyorum ki bu ofise gelecek insanın kim olduğunu, ne düşüncelerde olduğunu araştırmak için en azından o sualları tarihiyle benzer olabilir. Onlar kimse hakimiyettedir. Mesela iki parlamento üzvü hakim partisinin üzvüdür. Belki de bu formda vermezdi ama en azından maraqlanmalıydı. Yani bence çok böyle cevap değişsiz hareketti ki olabilir hansısa siyasi belli hansısa siyasi düşünceye ya da hansısa siyasi komandanın üzvüsen ama bu mövzu sabahları onların haklarıyla ilgili de olabilir, sabahları onlara yakın insanların haklarıyla ilgili olabilir. Ben düşünüyorum ki en büyük cevap değil. Mesela Mamey kendinden ilgili soruşmalıydı. En azından Marnol majoritarı hansı ki kendin adını değişirler. Mesela Bolinis'in majoritarı ya da siyahta olan kandidat Bolinis'in Muşevani Dəllər kendinde olan gedən prosesinden ilgili sual soruşmalıydı. Mesela Axlolalo kendinde meçit tikintisi sadece tarihinin ya da etnik olarak Gürcü Müslümanların problemi değil. Yani ibadetgahın tikilme mövzusu indi Marnolda Axlolalo kendinde hal-hazırda yine bir büyük yani problem var hal-hazırda məscidin dikilməsinə ilgili. Mən düşünürəm ki, heç bir siyasi mövzuya ya da mövqeyə baxmayaraq bu sualların səsləndirməyi etnik Azərbaycanlı parlament üzvlərinə cavab deyildi və onlar bunu yerinə yetirə bilmədilər, təəssüflər olsun. Hakim partiyadan da, opozisiyadan da, Milli Hərəkət Partiyasından da. Təşəkkür edirəm. Gürcəlisindən da. Sağ ol. Çox sağ ol, Kəmra. Minnətdaram qoşulduğun üçün. Efirə Salam platformasının həm təsisçisi və eləcə də Sosial Ədalət Mərkəzinin tətqiqatçısı Kəmran Məmmədli bizimlə idi. Onu dinləyirdik. Təşəkkürümü bildirirəm Kəmrana bir daha və Tariyel müəllimə keçməmişdən əvvəl qısaca Tozya da söz vermək istəyirəm. Çünki həmin xanım elə öz bəyanatında deməli qadın cinayetlerini məsələsinə də toxundu və vurğuladı ki, bu məsələ daha çox belə deyək, İslam mədəniyyətindən qaynaqlanır və o ərazilərdə, bu mədəniyyətə yaxın olan ərazilərdə daha aktualdır. Ozu, bu səncə daha bir öncəliklə salamlayıram səni və etirə qoşulduğun üçün təşəkkürümü bildirirəm və sual olaraq da bunu soruşmaq istəyirəm ki, səncə bu məsələ belə deyək də onsuz da mövcud olan o stereotiplər baxımından və elə bir kürsüdən, elə bir namizədin səsləndirməsi nə dərəcədə belə deyək də o mövcud stereotipləri daha da oyandırmağa və gücləndirməyə şərait yaratmış olur. Axşamın da xeyri Aydan, səni və bütün Radio Marneur dinləyicilərini, izləyicilərini salamlayıram. Deməli, bayaq Kəmran çox yaxşı danışdı xalq müdafiəçisinin bizim yəni bizim üçün önəmi haqqında. Niyə mən bunu deyirəm? Çünki məsələ mənim özüm üçün bir çox məsələlərdə tək yol, bəzən tək çıxış yolu xalq müdafiəçisinə müraciət eləmək olur. Mövzunun fərqi yoxdur, istər diskriminasiya olsun, istərsə də qadın haqları ilə bağlı məsələlər olsun. Mən sadəcə o şeyi dinləyərkən bir təsəvvür elədim ki, əgər o postda bu stereotipli düşüncəli bir xanım olsaydı, o zaman yəni bəlli situasiyalarda nə edə bilərik? Yəni demək olar ki, heç bir yerə ümidimiz qalmaz. İllərdir onun da Gürcü cəmiyyətində problemlər üçün bizi günahlandırmaq tendensiyası var. Evlilikdə həmişə deyirdilər, indi də deyirlər ki, sizsiniz pis, sizsiniz məsələn müsəlmansınız, bu sizin ənənələrinizlə bağlıdır, bu sizin dininizlə bağlıdır. Amma heç kim o keçmiş təcrübəyi xatırlamır, hansı ki, illər əvvəl Gürcü icmasında da bu məsələ eyni dərəcədə aktual idi və qanunla bunun qarşısına alındı və hazırda indiki polisin illər ərzində yəni bu məsələyə diqqət ayırmaması, indi də hələ də yetər diqqət ayırmamasının gətirdiyi bir nəticə olduğu haqqında çox heç kim danışmır demək olar ki. Təəssüflər olsun ki, biz bir addım irəli atanda iki addım da geri atırıq. Yəni
Axır vaxtlar bəlkə də fikirləşirdik ki, yavaş-yavaş artıq bu fikri səsləndirən yoxdur. Biraz polis sistemi birdən düzəlir, seçirlər yəqin ki, keysləri bəzi məsələlərdə həssas davranırlar, bəzilərində yox. Yəni, media hansını işıqlandırır, onu həssaslar digərlərində yox. Amma yəni, bu post üçün, bu qədər mühüm post namizədinin bu haqda danışması mən fikirləşirəm ki, ən aşağı desək gülünçdür və fikirləşirəm ki, məncə xanım bu haqda heç vaxt fikirləşməyibdir. Sadəcə onun küçə mentaliteti deyə bilərəm mən buna, çünki bunun heç bir əsası yoxdur. Yəni bunu ispat edəcək heç bir statistika yoxdur. Axır vaxtlar olan femisidlərin hamısının demək olar ki, yerləri bəllidir, etnik kimlikləri bəllidir və səbəbləri də az çox bəllidir. Mən çox qısaca səbəblərindən də danışmaq istəyirəm və səbəblərdən danışmaq istəyirəm. Femisid nədir və niyə femisid, yəni digər cinayətlərdən fərqlənir? O haqqında çox qısa danışım ki, izləyicilərin də müəyyən bir Buyur, fikri olsun. bəli. Yəni femisid digər cinayətlərdən niyə fərqlənir? Çünki burada qadın femisidi biz tanımaq istəyiriksə, hansısa cinayətdə femisid ad vermək istəyiriksə, sadəcə bir sualı soruşmalıyıq ki, bunun yerində, bu qurbanın yerində bir kişi olsaydı öldürülən, məsələn, ən son öldürülən, ən son ki keysi xatırlasaq biz qardaş bacıyı öldürübdü. Sadəcə o sualı soruşaq ki, yəni o xanımın yerində bir qardaş, iki qardaş olsaydı onu öldürər. Cavabımız yoxdursa da bu Yani femisiddir. sırf kadın olduğu Sırf kadın için olduğu için öldürür. Bəli. Aha. Və femisidin bir çox səbəbləri var. Yəni bunu hansısa bir adət ənənə adı verməmişdən əvvəl, hansısa bir dinlə əlaqələndirməmişdən əvvəl məsələyi araşdırmaq lazımdır. Və son zamanlarda olan femisid hadisələrinə mən baxanda görürəm ki, bir çoxunda əvvəlcədən şikayət olunub, yəni bu xanım bu qatildən deyək şikayət edib, məhkəmə girovla, nə bilim, xüsusi digər şeylərlə buraxıbdır bu adamı. Yəni bu ən sonuncu kaxetdəki olan hadisədə məsələn bu xanım iki dəfə müraciət edib məhkəmə. Birində səhv eləmirəmsə girovla buraxılıbdır, digərində isə şərtli təxliyə ilə Şərti, buraxılıbdır. Yəni az çox problemin harda olduğunu məsələn görmək çətin deyil. Yəni problem ən birincisi məhkəmədədir. Hansı məhkəmə ki riskləri düzgün dəyərləndirə bilmir, görə bilmir, yəni o qurbanı qoruya bilmir. Ən önəmli problem bir də ondan başqa da daha böyük məsələlərə baxsaq, daha yəni geniş perspektivdən baxsaq biz görərik ki çox hallarda qadın müraciət edə bilmirsə bunun səbəblərindən biri iqtisadi problemlər olur. Qadının iqtisadi azadlığının olmamasıdır. Dövlətin qadının iqtisadi baxımdan gücləndirilməsinin qayğısına qalmamasıdır. Bələdiyyələrdə zorakılıq qurbanı xanımlar üçün xüsusi servislərin olmamasıdır. Ondan başqa psixoloji dəyin olmamasıdır qadınlar üçün və eyni zamanda cəmiyyətdə olan mövcud stereotiplərdə gətirib femisid təəssüflər olsun ki, ən sonunda femisid nəticəsini alırıq. Və xanımın bunları görməməsi, yəni bu problemləri görməməsi, məsələyi sırf dinlə əlaqələndirilməsi fikirləşirəm ki, düzdür, kimisə akademik kariyerası ola bilər, amma məsələyi araşdırmamaq, hansısa konkret bir məsələyi araşdırmamaq məncə məsuliyyəti dərk eləməmək deməkdir və fikirləşirəm ki, çox-çox təhlükəlidir bu xanımın, yəni o pozisyonun hamzəsi Bəli, olması hər belə iki, çox əslində hər iki təhlükəlidir. xanımın akademik kariyerası, akademik belə deyək də biz, belə deyək, bilikləri məndə elə təəssürat yarattı ki, onlar icmadan, cəmiyyətdən tamamilə qopmuş bir halda bu kariyeraya sahib olublar və cəmiyyətin içində olaraq bu məsələlərin kökünü araşdırmadan bu kariyeraya gəlib çatıblar, belə deyək. Təşəkkür edirəm Tozu. Əlavə etmək istədiyin başqa bir məqam varsa, buyur, zəhmət olmasın. Yox, sadəcə sənin dediyinə qatılıram ki, yəqin ki, yəni o təbəqə var hansı ki, bəzi şeylər praktik olaraq oxuyur, amma ürəyinə yaxın aparmır və heç bir həssaslığı yoxdur. Yəni bunun nümunələri tək xalq müdafiəsində deyil, bir çox yerdə var. Yəni akademik olaraq, teorik olaraq nələrsə oxuyub, amma o məsələ ürəyinə yaxın aparmır, həssas dursa da, yəni o oxuduğun o teoriyanın da heç bir dəyəri yoxdur, təəssüflər olsun ki. Təşəkkür edirəm. Tozu Gülməmmədova bizim efirimizin qonağı idi. Qadın
cinayətlərinin əslində arxasında duran səbəbləri görməyən və bunu İslam mədəniyyəti ilə bağlamağa çalışan deməli xalq müdafiəçisi postuna namizədin düşüncələrinə öz münasibətini bildirdi və keçirik Tariel Nakaidzeyə, Gürcüstan parlamentinin üzvü Tariel Nakaidze bu dinləmələr zamanı olduqca aktiv idi və demək olar ki, bütün namizədlərə milli və dini azlıqların hüquqlarının yəni yetərli səviyyədə qorunub qorunmaması ilə bağlı və konkret keyslərlə bağlı hansı düşüncədə olduqlarını soruşdu. Tariel bəy, təşəkkür edirəm efirə qoşulduğunuz üçün. Mən qeyd edim ki, Tariel bəy proqramımızda türk dilində danışacaq. Özü həm də türk dili üzrə belə deyək mütəxəssisdir. Bir daha minnətdaram efirimizə qoşulduğunuz üçün. Teşekkür ederim beni davet ettiğiniz için. Aynı zamanda hürmetli dinleyicilere selamlarım. Gürcistan parlamentosunda gerçekten önemli bir süreç var şu anda. Çok önemli bir süreç olduğu için bizim de orada olmamız da çok önemli olduğunu düşünüyoruz. Ve mümkün oluncaya kadar biz gereken soruları özellikle ombudsmanın olabilecek durumda olanlara ne düşündüklerini, özellikle azınlıklar üzerinde, her türlü azınlıklar üzerinde, hem dini hem etnik ve diğer azınlıklar üzerinde ne gibi düşünceleri var, biz onu araştırmaya çalışıyoruz, onları tanımaya çalışıyoruz. Ben genelde sorular yönetiyorum ve hiçbir yorum yapmıyorum. Çünkü mümkün oluncaya kadar daha çok soru sormak istiyorum. Daha çok konuda kendileri göstermek için gereken şey ortaya çıkarılmasını ve halka, parlamento üyelerine de gereken bir bilgi edinmeye çalışıyorum. Maalesef Gürcistan parlamentosunda azınlıklar özellikle konkretif bir sorular sorabilecek kişiler çok az. Ben çok üzülüyorum gerçekten. Hı hı. Özellikle azınlıklardan olan bizim arkadaşlarımız, bizim meslektaşlarımız bu şeylere katılmıyor. Bu dinlemeleri şeylere katılmıyor. Yani aslında ve onların katılıp ve belə deyək də özlərini göstərə biləcəkləri təktük önəmli proseslərdən biri baş verir və onlar orada yoxdular. Yaxşı ki siz varsınız ve bu sualları səsləndirirsiniz. Yani bu konuda çok bir problemli bir konu gerçekten. Çünkü biz burada ne yapıyoruz, ne yapmak istiyoruz, ne yapmalıyız bir milletvekili olarak? Halkının sesi olmalıyız. Halk ne diyor? Halk ne istiyor? Ne kadar istenmeyen bir bile hükümet partisine o sorulmak lazım. Çünkü biz çok önemli bir müessese kişi seçme durumundayız. Çünkü Gürcistan'da hali hazırda olan ombudsmanın enstitüsü haricinde Gürcistan hükümetinde, Gürcistan bu devlet strukturunda olan bir benzeri bu yok maalesef. Halkla ilgili, halkın derdini anlayabilecek. Özellikle bu ombudsmanın her konuda önemi var ama azınlıkların konusunda, hakları konusunda ciddi bir önemi var. Ve Gürcistan parlamentosunun çoğunluğu, özellikle Gürcü rüyasının tarafında kendilerine yönelik bir kritik davranışta olmayabilecek bir kişilerin seçme gayretindeler. Ve biz bu konuda bizim görevimiz ne? Bizim görevimiz mümkün oluncaya kadar kandidatların tam ne düşündüklerini ortaya çıkarmasıdır. Mesela diyelim ki Tevan... Ne düşünürsünüz Tariel Məlim? Bəli, kandidatların düşüncə xüsusilə etnik və dini azlıqlarla bağlı düşüncələri haqda siz nə fikirləşirsiniz? Necə sizcə... Yani, bazı kandidatlar gerçekten çok ciddi ve doğru cevaplar verdi. Özellikle Burcu Anadze ve Ana Abaşıcı'nın ciddi şeylerin vardı.
ve çok değerlendirdik. Yani biz onu parlamenter olarak da arkadaşlarımızla da, yani biz her toplantıdan sonra bir değerlendirme yapıyoruz belli bir çevrede. Ne gibi cevap aldık, ne gibi bir düşüncelerimiz var. Maalesef bazıları çok kendini göstermek ve hatta korkulur ki bunların seçmesine yönelik bir çalışmalar da var. Özellikle Gürcü Rüyası'nın tarafında. Biz onlara da bir soru sorduklarında ortaya çıkarıldığı bir orta var. Şey var yani konu. Ve bu konuda özellikle ciddi yoğunlaşıyoruz. Hem içerisindeki çoğunluktaki olan şeylere konuşuyoruz. Bu olmaz, neden olmaz, nedenlerini soruyoruz. Yani biz bu konudan bir kriterleri ortaya koyuyoruz. Diyoruz ki neden bunu istiyoruz? Yani ne var? Ne önemi var? Bunları yani hükümete karşı loyallik gösterecek olan bir kandidatın seçilmesinde ne fayda var ve ne zararı var? Veya kritik olan şeylerinde ne faydası var? Onu çok önemli bir konu ve biz bu konuda ciddi bir yoğunlaşma şey yapabilirim ama bilmiyorum, bakalım. Umuyorum ki gerçekten iyi bir seçim yapacağız. Belki. Taryel Bey, mesela Tinatin Erkvanyan'ın sizin sualınıza, Tinatin Hanım'ın sizin sualınıza münasibetinden bağlı biz Kamran'la da danıştık az evvel. Sizin özünüz de bildirirdiniz, zahmet olmasa. Ne baş verdi? Yani sizin sualınızın bu cür cevap almağı gözlürdünüz mü? Tabii. Şimdi şöyle bir durum var. Yani Erkanyan'ın üzerinde yapılan bir soru vardı. Özellikle çoğunluk partisinden, Gürcü Rüyası'nın partisinden bizim belli bir şüphelerimiz oluştu bu konuda. Ve detaylı bir şekilde özellikle azınlıkların üzerinde soru sormaları da onun için daha çok yoğunlaştı bence. Benim de çok müsait bir zamanı var çünkü özellikle bu Mikhail Sarcıoğlu, Gürcü Rüyası'nın üyesi ve başkanı, komitenin başkanı kendisinin korumaya çalışma başladığında ben de özellikle ciddi bir sorular sormaya mecburiyetindiğimi hissettim. Ve o kandidat özellikle ne yapıyordu? Belli bir açıklama başlıyordu, işte bir ders vermeye çalışıyordu binane. Sorunun cevabından kaçmaya çalışıyordu ama buna fırsat vermedik tabii. Dedi ki bir ciddi bir soru, ciddi bir cevap istiyoruz. Ve bu şöyle olması, şöyle olması değil. Konkretif olarak ne düşünüyorsun bu konuda? Maalesef onun açıklamaları çünkü şeyden çıkamadı. Beklemiyordu benzeri bir şey anlaşılan. O baştan oluşturmuş bir İşte beğendirme çalışma konusunda özellikle Gürcü Rüyası'nın karşısındaki şeyden çıkamadı ve uyanık da olamadı işin doğrusu. Çünkü bu da uyanıklıkta yapabilirdi. Yani şöyle belli şeyler şey yapabilirdi, yani lavirlik yapabilirdi ama bunu da yapamadı ve açık bir şekilde çok ciddi bir sorunu taşıyabilecek, ciddi bir sorunlu olan bir cevapları verdi. Daha sonra bizim müzakerelerimiz, bizim konuşmalarımız internet, Facebook sayfasında devam etti ve devam edince daha çok anlaşılıyor yani. Yani ne kadar fazla konuşuluyorsa o kadar fazla daha kendini belirlemeye çalışıyor ve maalesef bu kendini belirlemesinde pozitifliği değil, negatifliği daha çok artıyor maalesef. Bence bu konuda tam olarak size ne cevap vermişti Taryel Bey? Taryel Bey tam olarak size hansı cevabı verdi? Sizin sualınıza hansı cevabı verdi? Onu diyerdiniz zahmet olmasa bizim izleyicilerimize. Mesela Batum'da yeni cami yapında hayır diyor, ben şey değilim, karşısında değilim. Ama diyor bir yerleri lazım diyor, hatta orada belli bir şeyler var diyor, güvenlik konusu var diyor, Türkiye yanında bir sınır var diyor. Yani işin şeyi Gürcistan'daki radikallerin özellikle söylediği şeylerinden bahsediyor. Anlatabiliyor muyum? Yani mescit biçilmesine karşı değilim ama Batum ve Acar'a Gürcistan için önemli bir bölgede, Türkiye ve Azerbaycan'a yakındı diye. Tabii yani o çok önemli bir şey. Özellikle femisit konusunda tabii ki bizim meslektaşımızın
Bizim diğer parlamento üyesi soru sordu. Özellikle Yüseliyan'ın tarafından bir soru sordu. Orada da bir anlaşılmışlık getirdi. Yani bu femisit konusunu daha çok İslam'a bağlıyordu. Bir de Acar'a ve Pankisi bağladı. Tabii ki ben bu soruda tekrar sordum. Dedim burada neyi kastettin diye. Tekrar sorunca daha çok daha beter bir cevap verdi. Yani ben orada sandım ki kendisi anlamıyordu. Çünkü biraz Yüseliyan tarafında negatif bir bakış vardı bu konuda. Ben sandım ki biraz bu konuda şey yapar, yani biraz daha açıklığı getirir, daha pozitif bir şey getirir, ama daha negatif bir cevap verdi maalesef. Ve bu ciddi bir sorun. Gerçekten bu benim son söz olarak bu konuda şunu söyleyebilirim. Ben şahsen bu konuda yarın ve öbür gün de üç tane mi dört tane şey kaldı üye. Bunları da bir dinleyeceğiz. Sonuç olarak bir bildiri yayınlayacağım inşallah. Bizim özellikle azınlıkların özünde düşündüklerim şey kimlerin nasıl davranır. Zaten ben hepsi kendi Facebook sayfama ekliyorum, çünkü herkese bunun yani bilgi vermeye çalışıyorum. Şimdi büyük bir 2 saatlik bir şey, normalde herkes her şeyi dinleyemiyor. Özellikle kesiyorum o kısmı ve ekliyorum, çünkü ben istiyorum ki gerçekten seçeceğimiz bir ombudsman olsun, halkın, bizim devletin bir yüzü, bizim devletin ve halkın bir müdafacısı ve koruyucusu, her konuda bir ciddi bir komentar yapma şansı sahip olup, işte bu çoğunluktur, buna bir şey söylemeyeyim. Zaten çoğunluğun hakları bulmuştur. Çoğunluğun hakları şey yapamazsın, hiçbir şekilde ihlal edemezsin. Gürcistan dahil, yani Gürcistan gerçeğinde de bu çok önemli bir şey. Yani kimler, yani tabii, Gürcistan ombudsmanı kimlere yönelik bir çalışma yapacak? Azınlıklara, sözü fazla geçiremeyenlere, sözü fazla söyleyemeyenlere, sesli bir sözü söyleyemeyenlere müdafaa olacak. Dolayısıyla bu konuda bir mahrum kalırsa ombudsmanın bir anlamı kalmaz memlekette. Tarihi Bey. Bəli, evet. Bir parlament üzvü kimi siz necə düşünürsünüz milli və dini azlıqlara qarşı bu cür stereotipli yanaşmanın məsələn səbəbi nədir? Necə olur ki bu dəyişmir, zaman keçir bu dəyişmir və bunu aradan qaldırmaq üçün nə edilməlidir sizcə? Ben her zaman şunu söylüyorum. Birileri suçluyorsam suçluların yanında kendim de suçluyorum bazen. Kendim derken ben azınlıkları kastediyorum bu konuda. Neden? Biz çok aktif olacağız. Çok aktif olmanın bir getirisi var, bir kazancı var. Başkaları seni görmez eğer sen göstermezsen kendini. Yani başkaları senin hakkında, senin hakkın. Eğer sen bu hakları kendin korumaya çalışmazsan. Şimdi geçenlerde bir tiyatrocu hanım Gürcistan'da, bakın Hulu'da bir onun üzerinde bir sözleri söyledi. Belki de Facebook sayfalarında görmüşsünüzdür. Evet. Ve gerçekten ciddi, yani oradaki aktivistler özellikle bu konuyu dile getirince özür dilemeye kaldı. Belli bir, hatta biraz daha fazla oldu. Ben o kadar fazla şeyle katılmıyorum ama tamaşadan uzak. Ne demek istiyorum? Bir konuyu eğer bilmek istiyorsak ilk önce kendimiz her yerde olmalıyız. Hem siyasi olmalıyız, hem sosyal kurumlarda olmalıyız, hem devlet kurumlarında olmalıyız, hem istihbarat ve milli güvenlik kurumlarda olmalıyız. Yani önce kendimiz bir güvenliği göstermeliyiz. Yani bu devlet bize güvenecek. Bunun için gerekenleri yapmak zorundayız. İkincisi, bazı şeyleri zorlaştıracağız. Mesela Gürcistan parlamento üyelerinin bazı ifadeleri diskriminasyon olarak gördüm ve devamlı ne oldu? O kişiler ve benzeri başka bir kişiler bu tür şeyleri tekrarlayamıyor. Neden? Biliyor ki
Yarın öbür gün Tariyel veya başka birisi bu konu üzerinde ciddi bir eleştiri yapacak. Ve bu eleştiri sadece Gürcistan'da kalmıyor, Ruslar'sı bir önem kazanıyor. Çünkü azınlıklara yönelik bir bakışı gösteriyor onlar. Dolayısıyla burada benim tespitim şu. Bir, biz kendimiz olmalıyız. Bu devlet için çalışmalıyız. Bu devlette sadece verin verin dememeliyiz. Bazen de verici olmalıyız. Yani her zaman bizim haklarımızı koruyun koruyun dememeliyiz. Bazen de biz başkalarının hakları korumalıyız. Yani o pozisyonlara gelmeliyiz. Yani buna mecbur etmeliyiz. Çoğunluğu buna mecbur etmeliyiz. Gürcistan vatan diğer vatandaşlarını ve biz tam bir ikinci dereceli bir vatandaş olarak değil, normal bir vatandaş, diğerleri eşit bir şekilde bir vatandaş olmalıyız. Ve bu konuda kendimiz hem eğitimde hem değişik aktivitelerde olmalıyız. Politikada da olmalıyız. Politik oluşumları da ortaya çıkarmalıyız. Başka türlü bu işi olmaz. Yani her zaman azınlıkların haklarını zedelenir. Biz eğer güçlü olmazsak. Teşekkür ederim. Tariyel Bey, minnettarım efirine koşulduğunuz için. Benim yani elave sualım yoktur. Eğer siz neyse elave etmek istiyorsanız mevzuyla bağlı, buyurun elave edin ve biz daha sonra sağollaşaq. Çok teşekkür ederiz. Gerçekten çok sevindim. Sizin programa katılmaya da çok benim için ayrıca bir onur var. İstediğiniz zaman, istediğiniz konularda eğer uygun olursanız, görürseniz ben hazırım programına katılmaya. Tekrar tekrar tüm benim Azeri kardeşlerime, anneme, babalarıma, herkese selamlarım ve ben istiyorum ki parlamentoda olduğum sürece öyle bir iz bırakalım ki gerçekten bir numune olsun ve bunun için çalışmaya gayret ediyorum. Hem etkin azınlık olsun, etnik azınlık olsun, hem dini azınlık olsun, herkes için bir Gürcistan vatandaşı olarak bir iz bırakmak istiyorum ve bu konuda sizlere tekrar teşekkür ediyorum. Böyle bir şans verdiğiniz için de tekrar tekrar teşekkür ediyorum. Biz teşekkür ederiz Tariyel Bey, biz teşekkür ederiz. Hem efirimize katıldığınız benim için. Benim biraz bozuk ülkemle sizlere hitap ettiğim için de özür diliyorum. Çok yaxşı izah elədiniz fikirlərinizi və evet. Bir daha təşəkkür edirik həm efirə qatıldığınız üçün, həm də lazım olan, yəni Gürcistan parlamentində azlıqların belə deyək səsi olduğunuz üçün qeyd etdim ki, Gürcistan parlamentinin üzvü Tariyel Nakaidze idi bizim qonağımız. O parlamentdə xalq müdafiəçisi postuna namizədlərin dinlənməsi prosesindən danışdı və bəzi namizədlərin milli və etnik azlıqların hüquqları ilə bağlı yanaşmalarındakı mövcud problemlərə diqqət çəkir öz belə deyək sualları ilə və onlardan aldıqları cavablara göstərdiyi münasibətləri ilə. İcmalın bugünkü efiri isə burada sona çatdı. Gələn buraxılışımızda görüşənədək sağ olun.